Deməli bütün standart Windows qurulmasında setup'ında olan bir proqramdır. Aksesuarı sizə menüsünü yerləşir. İki rejimdə işləyə bilər. Deməli Wizard və ya Zehirbaz rejimində. Burada açığı kifayət qədər sadədir. Yəni indi məndə ingilis dilindədir, amma bunu rus və Azərbaycan dili variantında, lokalizasiyasında müvafiq olaraq rus və Azərbaycan dilində göstərəcək. Bir-bir sizə suallar verir. Yəni nəyi, hara müşahidə istəyirsiniz. O suallara bir-bir cavab verərək əməliyyatı başa çatdıra bilərsiniz. Məsələn, birinci addımda siz nə etmək istəyirsiniz? Fayların ehtiyat nüsxələnməsini yerinə yetirməlisiniz və yaxud əksinə ehtiyat nüsxələnmiş fayları bərpa eləmək istəyirsiniz. Yəni, iki rejimdə işləyə bilər. Məsələn, nüsxələnmək istəyiriksə, birinci variantı seçir. Yenə demək istəyirməsini basırıq. Burada avtomatik fayl seçimi rejimləri var. Deməli, bir neçə rejimdə ola bilər. Məsələn, My Documents and Settings yalnız sizin My Documents qovluğunda olan fayları yerləşdirir. İndi konkret olaraq 90% istifadəçilər elə faylları saxlamaq üçün My Documents-da istifadə edirlər. Onun içində olan faylar kopyalanacaq. Plus Settings deyilən bir termin var, yəni qurğular. Bu, məsələn, Internet Explorer-da sizdə favorites olan linklərdir, sizin ekranın quruluşudur, ekranda olan zastav kartı və s. Bütün bunları bir faylda qeyd edəcək. Bu variantda istifadə edə bilərsiniz. Sizdən başqa kompüterdə işləyən başqa yüzələr varsa, ikinci rejimlə Airlines Documents and Settings onları da nüsxələyə bilərsiniz. Yəni, tək işləmirsinizsə kompüterdə başqa yüzələrin, My Documents folderlərində kopyalayacaq. Üçüncü variant, All Information on this computer, bütün nə var? Yəni, hər şey, sistem, fayllar, qurğular, reyestr və s. hər şey kopyalayacaq. Bunun bir mənfi cəhəti oldu ki, yəni, ən rahatı budur, deyirsək. Yəni, heç bir qərar vermək lazım deyil. Sadəcə görürük, bütün qarşıların ehtiyat nüsxələnməsi yerinə yetirə bilərsiniz. Problem ondadır ki, bunu haradasa saxlamaq lazım. Normalda, yəni, belə mütəmadi istifadə olunan kompüterdə Windows XP qurulubsa, orada bir azı 5 GB-lıq məlumat. Yəni, hamısını neyə yazmışsın? Yəni, hamısını bir dəfəlik kopyalamanın elə bir mənası yoxdur. Çünki bizə lazım olan məlumat bizim sənədlərimizdir. Digər məlumat isə Windows-un öz disklərində ola bilər, Office setup disklərində ola bilər. Bunun elə bir mənası yoxdur. Amma sizdə bunu saxlamağa yer varsa, bunun bir plusu da odur ki, bu vasitə ilə sonradan bərpa edəndə ona daha az bir bağlı. Yəni, bir düymələ bütün hər şeyi bərpa eləmək olacaq. Və nəhayət, üçüncü variant, let me choose what to back up. Konkret özünüz nəyi, hansı folderləri, hansı obyektləri nesələmək istəyirsiniz, onu özünüz seçir. Yəni, bizim üçün maraqlı olan budur. Yəni, Windows Backups proqramı nə imkan verir, siz kopyalayarsınız. Gördüyünüz bütün folderlər desktopdadır, yəni iş masasının üzərindədir. My computerin içində bütün fiziki diskləri seçə bilərsiniz və yaxud həmin disklərin içərisində olan folderləri seçə bilərsiniz. Və yaxud burada belə bir şey də var, system state. Yəni bütün digər obyektlər adi fayllardır və yaxud qovluqlar. Burada elə bir təcrübə bir şey yoxdur. System state isə daha çox sistemdə olan parametrlərin müstəqilləşdirilməsidir. Tutaq ki, sizin sistem bir mütəxəssis tərəfindən elə qurulub ki, çox sürətli işləyir. Yəni, elə üsullar var, elə metodikalar var. Həmin o qurğuları, system state, sistemin vəziyyətini siz bir yerə backup eləyə bilərsiniz, bir yerə müstəqilləyə bilərsiniz ki, sonra da problem olanda o vəziyyətə qayıda bilərsiniz. İstənilən obyektdə, yəni nüsxəsini yaratmaq istədiyiniz obyektdə quş işarəsini qoyursunuz və nəticədə müəyyən bir obyektlər toplusu yaranır. Bütün bunlar bir vahid faylda yaranacaq, bir BKF uzantısı olan faylda yaranacaq. Çox böyük bir fayl ola bilər, amma bir plus da odur ki, həmin bu fayl
netice itibariyle sizin faydalar, hem faydalı hacmi sizin faydalardan daha küçük olacak. Yani bu siz sağladığınız hamısı faydalar seçmemişten kaba kopyalandığından sonra bakılım yolunda. Bəs tamamen faydalar seçimde ben kopyalanmamışam, ancak faydaları bakılım istedim. Bunda ne diyeyim? Deməli, faydalar silinibsə, siz normal halda, yəni dilib düyməsini basırsınızsa, bilin ki, o gecə recycle bin, yəni kazinə. Bir üsul oradan bəxtəyir. Zibil olsun, dibil olsun. Oradan da silinibsə, normal usullarla, yəni Windows normal usullarla onu bərpa etmək mümkün deyil. Amma, programla olmalı. Bütün programlar var, məndə burada qurulmuyordur, amma Auto Restore var, Restoration Plus var. Hətta o tip proqramlar, yəni Nokia 95-in özünə də işləmək olur ki, silinmiş SMS-ləri qarşı edəsin. Çünki faktiki olaraq nə hansı bir fayl silinirsə, yəni siz shift delete basırsınızsa, siz fiziki olaraq o faylı silmirsiniz. Siz o faylın yalnız adını silmirsiniz. Yəni fiziki olaraq o fayl öz yerindədir. Amma orada bir problem ola bilər ki, sizdə diskdə başqa faylar da ola bilər. Və o faylın adı silinibsə, digər faylar həmin adı silinmiş faylın yerləşdiyi fiziki yerindən istifadə edə bilər. Ona görə də siz faylı silibsinizsə, yerini onu saxlayın. Dərhal, onsuz da onu siz yəni, idarə etmirsiniz. Çünki həmin folderda olmaya bilər həmin bir yer var. Yəni siz faylı silibsinizsə, onu bərpa edə bilərsinizsə, onu dərhal etməlisiniz. Nə qədər çox kompüterdən istifadə edirsinizsə, hətta sadəcə kompüteri qoşub, onu qoşub saxlayırsınızsa, o qədər şansınız azalır ki, o faylı bərpa edin.